Blokada şəraitində olan Qəzzaya ünvanlanan Viva Palestina adlı humanitar yardım kervanı nəhayət ki mənzil başına çatıb. Amma 10 gün Misirdə gözləyən kervan iştirakçıları sonda 57 yük avtomobilini bu ölkənin ərazisində buraxıblar. Bu yüklər daha sonra Livan və Suriyadakı fələstinli qaçqınlara çatdırılacaq. Xatırladaq ki, Misir hökuməti kervanı Qəzzaya buraxmaq fikrində deyildi. Yalnız dünya ictimaiyyətinin təzyiqlərindən və bir çox ölkələrdə keçirilən izdihamlı mitinglərdən sonra mübarək rejimi geri çəkilmək məcburiyyətində qalıb. İran xalqı bir daha İslamı dəyərlərə və vilayətə sadiqliyini nümayiş etdirdi. Belə ki, İranın sabiq prezidenti Məhəmməd Xatəmi İmam Xumeyninin evində əzadarlıq söhbəti zamanı İmam Hüseyn qiyamı ilə Musəvinin başçılıq etdiyi yaşıl hərəkatı eyni müstəvidə göstərib. Bu isə hədsiz qəzəbə səbəb olub. Əvvəlcədən bağlı qapılar arxasında keçirilməsi planlaşdırılmış tədbir İmam Xumeyninin evi ətrafında toplaşan möminlərin müdaxiləsi ilə yarımçıq qalıb. İslam dəyərlərinə sadiq qalan bir qrupun həmləsi İmam Hüseyn əleyhissalam və Kərbəla şəhidləri haqqında odlu alovlu sözlər deyən Xatəminin qaçmasına səbəb olub. Dağıstanda həyata keçirilən xüsusi əməliyyat nəticəsində iki yaraqlı öldürülüb. Onların dünən Mahaskalada törədilən terror aktı ilə əlaqəli olması ehtimal edilir. Silahlı quldurlar Mahaskala ətrafında evlərin birində Rusiyanın xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən mühasirəyə alınıb. Təslim olmaq çağrısına isə evdən atəşlə cavab veriblər. Meydana gələn atışma zamanı yaraqlılar öldürülüb. Axtarış zamanı evdən partladıcı maddələr, həmçinin bir gün əvvəl terror aktı zamanı partladılmış avtomobilin nömrəsinin əsli tapılıb.